Mən 27 saylı tam orta məktəbin 7-ci sinif şagirdi Ağazadə Nuray. Mən Karp və Valyanın Qeyri-adi Maceraları kitabını oxudum. O, həqiqətən də çox maraqlı kitab idi. Orada Karp və Valyanın başına gələn hadisələrdən və maceralarından danışır. Bir gün, əhvalat necə baş verir? Bir gün Karp və Valyanın İvan Germoviç adlı alim qonşuları olur və həmin alim balacalaşdırma tozu düzəldir. Uşaqlar da bu tozdan içirlər və balacalaşırlar. Onların başlarına çoxlu hadisələr gəlir və çoxlu həşəratlarla mübarizə aparırlar. Bunu öyrənən İvan Germoginoviç də balacalaşıb onları qurtarmaq qərarına gəlir. Onu bir müddət uşaqları axtarır və ən sonunda isə uşaqları tapır. Onlar bir müddət yol gedirlər və ən sonunda bir arıya minirlər. Arı onları gətirib bir pəncərə ağzında saxlayır. Bu isə İvan Germoviçin pəncərəsidir. Uşaqlar və İvan Germoviç bunu görüb sevinirlər. Uşaqlar qaçaraq böyütmə tozunu içirlər və onlar istədikdən sonra isə toz dağılıb otların üzərinə səpilir. İvan Germoviçin isə otağında biri də olduğunu söyləyir və o bir neçə gün uşaqların evində qalırlar. Və o ən sonunda uşaq böyüyür və normal həyatına davam edir. Və onun haqqında çoxlu məqalələrdə çıxıb, hətta çoxlu maraqlı hadisələrdən də danışmışdılar. Məsəl üçün, İvan Germoviçin milçəkdən fil düzəltdiyindən də danışılırdı. Mən kitabı oxudum. Gəlin siz də oxuyun. Gəlin birlikdə kitablarla inkişaf edək.